Bismillah alhamdulillah wa salatu wa salam ala rasulillah wa ala alihi wa sahbihi wa man wala ma ba'd. Üç əsas dərslərdən davam edirik Allahın izniylə. Üç əsas kitabı kimin kitabı idi? Üşə Muhammed ibn Əbduhab rahimehullahın kitabı. Yaxşı, üç əsas kitabla çəhirdən ibarətdir. 5 hissədən. Hansılardı? 4 məsələ. 4 məsələ, 3 məsələ. Təvhidin əhəmiyyəti. Əsl onun şərti. Ha. Necə də hazırladın? 4 məsələ. 4 məsələ. 3 məsələ. Tohidin əhmiyəti. Üçün şərti. Sonuncu qapıdır. 3, məsələ, nəhəmiyyəti. Doğru, nəhəmiyyəti. 3 əsasın, son. əsasın şərhi. Necə sual? Son. Asın götürmüşdük biz. 4 məsələ. 4 məsələ hansılar idi? Yəni birincisi Elm, əməl, dəvət, səbir. Dəlil nə idi ona? Asr surəsi. Dəlil Asr surəsidir. Yəna səhv rahimehullah nə deyir? Əgər bundan başqa surə nazil olmasaydı, bu kifayət edərdi. Əgər bundan başqa, bu Asr surəsindən başqa surə nazil olmasaydı, bu kifayət elərdi. O deməkdir ki, Asr surəsindən başqasına ehtiyac yoxdur. Yəni Şeyx demiş istəyir ki, rahimehullah təala əgər xoşbəxt olmaq istəyən, əməl etmək istəyən, xeyir qazanmaq istəyən insan üçün Asr surəsi kifayətdir. Elm, əməl, dəvət, səbir. Din də budur da, icmalı olaraq. Ay donu. Ay sağ. Ə, e, yaxşı. Sonra e, ikinci məs ikinci hissəsi nə idi kitabın? 3 məs məsələ, 3 məsələ. məsələ. Bu 3 məsələ nə idi? Deməli, bilmək, tanımaq, aha, beyan etmə, bilir olduğunu şairi dəlillərlə bilirik. Bu 3 məsələdir. Sən 3 əsas 3 əsasın şərhi Ə, onun inşallah dəstə izah eləyəcəy Allah razı olsun. Deməli, Şeyx Rəhiməullah bürük i'lam Rəhiməkkəlla, yəni bil ki, elm öyrən ki, Allah səndə rəhm eləsin. Yəni fikri verirsiz alimlərin üslubu rəhmət. Tələbəsinə deyir ki, elm öyrən, Allah səndə rəhm eləsin. Elm öyrən, bil ki, Allah səndə rəhm eləsin. Həqiqətən rəhmətlə elmin bağlılığı var. Həm sən elm öyrənirsən, cəhəllət üzərindən qalxırsan, Allahə ilmlə ibadət edirsən, Məsələn rəhmət nazil olur. Sənə rəhmət, Allahın rəhməti gəlir sənə. Çünki ilm var, Allah, Allahı tanırsan, əməl elisən, yəni necə ilə qula Allah təala rəhm eləməsi. Və həmçinin əgər sən ilm öyrənmək istəyirsənsə, həmçinin sənin özündə də gələ rəhmət olsun. Çünki Necə Salih Əl-Şeyx Rəhiməhullah bürür ki, deyir ki, əgər səndə rəhmət olmasa, sən heç vaxt ilmə yiyələnməsən. Elmə məfəq ola bilməzsən. Ona görə, yəni baxın Allah'tan Allah təala Quran-Kərimdə buyurur ki, ə, o, yəni biz səni aləmlərə rəhmət olaraq göndərmişik. Ey Muhamməd, biz səni aləmlərə rəhmət olaraq göndərmişik. Quran-Kərimin başdan ayağa kimi bütün ayələri tövbə surəsindən başqa rəhmətlə başlayır. Bismillahir-rəhmanir-rəhim. Tövbə surəsində rəhmət yox, nəyə görə? Çünki o ayə münafıqlar haqqında daha çox danışılır. Bu yerdə əsl qəzəbə düşə olan insanlardır ki, yəni qəzəb olara vacibdir. Ona görə rəhmət götürülüb orda. Ona görə baxın, hətta sələflər ən birinci öz tələbələrinə, yəni ilm öyrətməmişdən qabaq deyədilər ki, bu bu hədisi deyərlər. Deyədilər ki, irhamum min fil ard, irhamukum min fis sama. Yerdəkilərə rəhmlədin ki, göydəkilər də sizə rəhmləsin. Rahimun və irhamuhumur rahman. Yəni Rəhmet edənlərə Rəhman rəhmedir. Yerdəkilər rəhmet edin ki, göydəkilər sizə rəhmet etsin. Ona görə deyir ki, əgər o kəsdə ki, onun sinəsində rəhmət yoxdur məxluqata qarşı. O deyir heç vaxt elmə mənfəq ola bilməz. Heç vaxt elm onun qəlbinə girə bilməz. Yəni, mütləq rəhmət olmalıdır. Ona görə Allah Tala Quran-Kərimdə nə deyir? Ki, nə rəhməti üzr istəyirəm. Hədisdə buyurur ki, ki, rəhmətim qəzəbimi üstələr kitabə kitabən indəhu fawqa al-aş inna rahmatī sabaqat ghadab. Yəni onun üzərinə bir kitabə yazılıb, yazı var. Yəni o yazıda yazılıb ki, Allahın rəhməti qəzəbini üstəliyib. Bəli, insan həmişə birinci rəhməti önə çək. Hətta baxın müşrik haqqında da Allah təala deyir ki, əgər müşriklərdən biri səndən deyir, yəni mühlet istəyirsə, ona Allahın kəlamını, yəni mühlet ver. Hətta Allahın kəlamını dinləsin mühlet verir ona, rəhmlə onu. Yəni hətta Allahın kəlamını sonra deyir onu, deyir özü əmin olduğu yerə burax deyir. Yəni, bu da dinimizin nə idi? Rəhmətçidir. Onun görə müəllif də başlan nə deyir? Ələm rahimakallah. Yəni elm öyrən ki, Allah sənə rəhmləsin. Ennahu yecbu ala kulli muslimin muslimatan taallamu salasi azihil masailə vəl əməlu bihinna. Yəni hər bir müsəlmana bu 3 məsələni bilmək vacibdir. Yəni müəllif 1-ci dua ilə başlayır. Və sonra 3-3 yəni tələb olunan şeylə ilə başlayır. Yəni 1-ci 4 məsələ ilə başladı. Yəni, sonra burada 3 məsələ ilə başlayır. Yəni burada müəllif 1-ci nə deyir? deyir ki, Ənəllahə 1-ci məsələ. Ənəllahə xalaqana və razaqana və ləmmə yətrukna həməlan bel arsala ileyina rasulan fə men ata'ahu daxala'l cenna v men asa'ahu daxala'n nar kema qala'llahu ta'ala yani de fikir verin bu ayet bu haqiqətənə müəllifin sözü ayədən götürülüb çox təsirli çox dəyərli elimiz bir sözdür yani baxın elə insanlar var ki Allah'a ibadat eləmirlər onlara xitabdır bu ki Allah bizi yaradıb bizi ruziləndirib Və Allah bizi yaradıb, bizim hər birimizi ruziləndirirsə və bizim üçün qədər yazıb, bizim üçün kitablar nazil edib, deməli bizi boş-boşuna buraxmıyın. Biz boş-boşuna deyilik dünyada. Əgər kim Allaha inanır və dinə inanmırsa, bu adam sanki Allahı da ittiham etmiş sayılır ki, Allah bizi yaradıb, amma boş-boşuna yaradıb. Heç bir məqsəd yoxdur, heç bir qaya yoxdur. Bu heç ağılla da üstüstə düşmür. Heç ağıl bunu qəbul etməz. Sən bir əşyanı belə, çöpü belə məqsətsiz yaratmırsan. Bu boyda insan, bu insanın özü başdan ayağa möcüzədir. Başdan ayağa ayətdir insan, yəni əlamətdir ki, Allahın varlığına, Allahın yəni bu dini bizə göndərməsinə. Və sonra sən desən ki, insan boş-boşuna yaranıb. Ona görə müəllifdir ki, Allah bizi boş-boşuna yaratmayıb, boş-boşuna buraxmayıb və bizə dil rasul göndərib. Sonra deyir, kim o rasula itaat edərsə, cənnətə girər. Kim o rasula asi olarsa, qarşı çıxarsa, cəhənnəmə düşər. Baxın, dəlil nədir? Dəlil qəuluhu Taala: "İnə arsalnə ilaykum rasulan, kəma arsalnə ila firaona rasula, faaṣa firaunu rasula fa-axadnəhu axzan wabila." Biz sizə rasul göndərdik, necə ki Firona Firona rasul göndərmişdik. Deyək ki, Firon rasula asi oldu, biz onu şiddətlə azabla yaxaladıq. Yəni əgər kim rasula asi olarsa, bilsin ki, şiddətli azab var. Ya ona dünyada gələcək o, ölümündən qabaq, ölümdən sonra da davam eləyəcək. Yəni də ki, ölümünə kim mühlet veriləcək, ölümündən sonra Allah qorusunu böyük bir azab yaxalayacaq. Bax, burada yəni Allah bu 1-ci məsələ. 2-ci məsələ: İnə Allâhə lâ yərda an yuşrikə məuhu ehadun fi ibadətih. Lâ malakun muqarrabun və lâ nabiyyun mursalun. Və dəlîlü qəvlühu təala. Allâh təala özü ilə yanaşı heç kimin ona şərik qoşmasına, yəni heç kimin onunla yanaşı şərik olmasına razı qalmaz. İstəyər ən yaxın mələk olsun, istəyər göndərilmiş bir peyğəmbər olsun. O mələk və peyğəmbər Allahın nəläridir? Kimdir? Allahın qullarıdır. Onlar özləri Allaha möhtacdırlar. Necəsən o mələkdən hissəsən? Necəsən o peyğəmbərdən hissəsən? Bax Allah təala İsra surəsində nə deyir? "Ulə'ikəlləzîne yəduun." Yəni sizin dua etdikləriniz ya bitağuna ilə rəbbihimul vasila. Öz rəbləri nə deyir? Yəni hamın peyğəmbərlər, sizin övlüyalar hansı ki siz onlardan gəl istəyirsiniz? Onlar özləri Rəbbinə vasitə axtarırlar. Sən nə onun vasitəyə gedib qoşursan Allah'a? Allah Teala açıq-aşkar -aç İsra surəsi aç oxu. Deyir ki: "Ula ikellezine yed'un yebtaguna ila rabbihimul vasiila. Əyhim aqrab." Deyir, onlar yarışırdılar ki, kim daha Allah'a yaxın olacaq. Sən də gedib ondan istəsən, o Allah'a vasitə axtarırdı. Allahın rəhmət yarcuna rəhmətahu ve yakhafuna azabe. Allahın əzabından qorxurdu, Allahın rəhmətini diləyirdi. Soru da sən gəlsən qəbirdən istəsən, pirdən istəsən Ordadaki yatan salih insandsa, o özü Allahdan qorxub, Allaha ibadat edib və heç nəyi Allah vasitə qoşmayib. Allahın namazını qılıb, orucunu tutub, ibadətini edib, bu vasitələrlə Allahdan ümid elib, Allah Allahdan qorxub. Sən niyə gəb ondan istəyirsən? O görə Allah Teala razı qalmaz ki, çünki dua ibadətdir. Ə dua huvel ibada. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, dua ibadətdir, ibadətin özüdür. Həmçinin Allah Teala Ghafir surəsində deyir ki, Mənə, yəni Allah duanı gətirəndən sonra ki, mənə ibadət etməyə təkcəbüllərini sıxışdırmayanlar cəhənnəmə zəllilə olaraq gələcəklər. Duanı ibadət adlandırdı. Həmçinin İbrahim əleyhissalam deyir ki, mən sizin ibdua etdik Allahdan qeyri-dua etdiklərinizi tərk edirəm və yalnız Rəbbimə ibadət edirəm. Demədi, bax dua edirəm, deyir Rəbbimə ibadət edirəm. Duanı nə adlandırdı? İbadət. Deməli dua nədir? İbadətdir. Duanı Allahdan qeyrisinə yönəltmək olmaz, qəti yanılmaz. Şəriətimiz, dinimiz bunu qəti qadağan edib. Kim əgər Allahdan qeyrisinə dua eləyərsə, o insan əbədiyən cəhənnəmdə qalacaq. Heç vaxt cəhənnəmdən çıxmayacaq. Allahdan qeyrisinə dua eləyən insan kafir olur, dindən çıxır. Bu adama salamatçılıq yoxdur, dünyada və axirətdə. Sən necə giyəb orda desən, amma yüşrik billah, faqat haramallahu alayhi al-janna. Kim Allah'a şərik qoşarsa, Allah ona cənnəti haram eləyər. Vahun-naru mali zallimin min ansar. Çünki onun yeri, o qalacağı yer, əbədi qalacağı yer nədir? Cəhənnəmdir. Salimlərin heç bir köməkçisi də olmaz. Buna görə Allahdan qeyrisinə, Allah sənə ayələr nəzil edibdi ki, və innel məsaci diləhi fələ tədu um allah ahada. Diki nəcəddər yalnız Allah'a məxsusdur. Allahla yanaşı heç kimə dua etmə. Subhanallah. Allah sənə açıq-aşkar deyir ki, mənimlə yanaşı heç kimə dua etmə. Əgər Allah hansısa peyğəmbərə dua etməyi Hansa övliyaya, hansa sahabeyə, hansa ehlibeytə ona kiməsə dua etməyi icazəli görsəydi, Quranda açıq-aşkar bizə ayə nazil elərdi, bildirərdi ki, gedin ona dua edin, o da bizdən istəyəcək. Əgər bu əqidətsə açıq-aşkar edilməliydi Quranda, amma açıq-aşkar əksi var Quranda. Quranda deyir ki, "Fələ tədu'u min Allah ahada." Allahdan başqasına heç kimə dua etməyin. Yalnız Allahı çağırıb Allaha, yəni Allaha dua edin. <tuh> 3-cü məsələ hansıdır? Ənna mən ata ar-rasula. Mən 2-ci məsələ oldu. 1-inci hansı məsələ? Ənəllah bizi Allah yaradıb, ruziləndirib, bizi boş-boşuna buraxmayib və bizə rasul göndərib ki, kim rasula itaat edərsə cənnətə daxil olar, kim asi olarsa cəhnnəmə girər. Dəlil də nə oldu? Muzəmmil surəsində ayə biz firavona rasul göndərmişik. Necə ki, firavona rasul göndərmişik, göndərmişdik. Kim rasula itaat edərsə cənnətə, kim asi olarsa cəhnnəmə girər. Kim asi olarsa cəhnnəmə girər. 2-ci məsələ hansı oldu? Allah talla özü ilə yanaşı istiyirməli olsun. İstil peyğəmbər olsun. Heç kim razı olmaz ki, ona yanaşı ona dua edəsən. Aydındı mı? Dəlil də nə oldu? Cin surəsi 18-ci aya. Wa innal masacidi lillahi fəlatədu'u ma'allahi ehada. Yəni məscidlər yalnız Allahə məxsusdur. Burda məsəcid deyəndə? Yox. Məsəcid deyəndə ibadət olunan, səcdə olunan yerlər qəsd olunur. Yəni hər səcdə olunan yer məscid məscid sayılır. Məscid bir məna məsciddir. Yəni əslində ismü fa ismü məkəndir. Yəni həm burada sə -səcdə, səcdə əzaları qəsd olunur, həm də səcdə olunan yer qəsd olunur. Yəni əsas da burada bax yəni əllərin, alnın, əllərin, ayağın qoyulduğu səcdə yeri qəsd olunur. Aydın omu? Deməli həm səcdə yerləri, həm də səcdə əzaları qəsd olunur. Yəni məscidlər səcdə olunan yerlər. Yəni bütün yer üzü ki orda səcdə etmək icazəlidir. Oru Allahə məxsusdur. Orda Allahdan qeyrisinə dua etmək qəti olmaz, qadağandır, şirkdir. Allah şərik qoşmaq sayılır. 3-cü məsələ nədir? Ənna men ata ar-rasula wa vahhadallaha la yajuz lahu <yüxsuslu> mawalatu man haddallaha wa rasulahu wala ukana aqrab qareeb. Və dəlili qəvlühu təala. Ki kim əgər al-Rasula itaat edərsə və Allahı təkleşdirərsə ibadətdə, Allahın tohidini, haqqını ödəyərsə Allahın. Lə ya'zu lahu am muwalatu man haddallahu rasuluh. Allahın həddlərinə aşanlarla ona yaxınlıq eləmək, dostluq eləmək, qardaşlıq eləmək icazəli deyil. Hətta onun ən yaxın qohumu olsa belə. Allah təala, deməli, 3-cü məsələ nədir? Şirk və şirkətlindən uzaq durmaq. Bu məsələləri bir-bir təfsilatı ilə danışacaq. Bu dərsdə ümumi danışırıq, ümumi. Bu dəlil nədir? Latəcidu qawman. Axı bax nədir Quranda? Muzammil surəsinin axırıncı ayəsi. Ha, Mudess. Mudess, Muzammil surəsini səfirəmsən. Yəni latəcidu qawman yu'minuna billahi e, vəl-yevmil-axire. Yəni sən deyirsən, Allah'a iman gətirən elə bir qömür görməzsən ki, onlar deyir Yuadun man hadd Allahu wa rasuluhu walau kanu abaahum aw abnaa'hum aw ikhwanahum wa ashiratuhum. Yəni ataları, qardaşları, yaxın qohumları, oğulları olsa belə, ataları, oğulları, qardaşları, hətta yaxın qohumları olsa belə onlarla dostluq eləsin. Yəni Allahın həddləri aşan insanlarla dostluq eləmək olmaz. Oturub durmaq olmaz. Yəni onlar, onlar səni öz yoluna dəvət eləyəcəklər. Sən deyə bilərsən ki, mən onları dəvət yox Yəni əmrü alə dini Xalili. Fə linzur man yuhalil. Birinci cümlə xəbər cümləsidir, ikinci cümlə tələb cümləsidir. Birinci Allah Rəsulullah sallallahu əleyhi və səlləmizə xəbər verib ki, deyir: "Ki öz dostunun dinindədir." Sonra nə deyir? Deyir: "Sən bax gör kimlə durub oturursan." Yəni bu tələb cümləsidir. Əgər sən oturub durduğun adamı təyin etməsən, xeyrhaq əhliylə, xeyirli insanları oturub durmasan, günah qazanırsan. Allah Rəsulullah isə sözünə müxalif olmuş olursan. Nə qədər qardaşların, nə qədər müsəlmanların azmağına səbəb kafirlərin içində yaşamaq olub. Cahillərlən oturub durmaq olub. Allahın ailələrinə istehza edən yəni, kəslərlən oturub durmaq olub. Bir dəfə gözüm, iki dəfə gözüm, üç dəfə gözümə sən buna göz yumursan, sənin qəlbin bağlanır yavaş-yavaş. Və sonra sən nə xeyri bilib, xeyir əməlidirsən, nə şəri bilib, şəri inkar edirsən. Ona görə onlarla oturub durmamaq lazımdır. Ona görə tələb gəlib bizə. Fəliyan durmən yəhalid. Am yəni, bax gör kimlə durub oturursan, oturub durduğun kəsi təyin elə. İman ehli ilə otur. Və sonra deyir ki, Allah, Allahu Subhanə və Taala Ulaiyke katəbə fi qulubihiməl iman. O kəslərdir ki, onlar Allah onların qəlblərinə iman yazıb, iman verib. Və ayyadahum biruhim min. Allahdan olan ruhla, Allah da onları gücləndirib. Oyudxiluhumul cenn yudxiluhum cennat. Allah onları cənnətə salacaq təcrimən təhti alənhar və cennət ki və cennətən ağacları altından çaylar axır xalidîn fiha orda əbədi olaraq qalacaqlar radiyallahu anhum və rədū anhu Allah onlardan razıdır onlar da Allahdan razıdılar uləyikə hizbullah onlar Allahın yəni hizbi idlər yəni onlar Allahın yəni dəstəsizlər Allahın sevdiyi qullardılar əlæ in hizbullah humul muflihun Allahın hizbi yəni əsl onlardır nə edirlər yəni? nicat tapanlar, yəni Allahın sevdiyi kəslər, Allahın nizbi sayılır. Yəni bunlar da əsl nicasa çatan kəslər də bunaldılar. Allah təaladan istəyirəm ki bizi özünün sevdiyi qullardan eləsin. Bizi təvhidi yayıp təvhidə dəvət edib insanları şirkdən çəkindirib bu üzrə də dünyamızı dəyişməyimizə müvəffəq eləsin. Va axiru du'wana anel hamdulillahi rabbil alamin. Subhanakallahumma hamdika, əşhedü an la ilaha illa entə, astəğfiruk və töbə ilə.